Dəyər dostlar, əziz qardaşlarım, əziz böyük ailəmiz, deməyin bu oğlanın başı xarab olub. Yox, əslində hər şey qaydasındadır. Sadəcə, bax, bu oğlan gecə gedir və yolun solunda, bax, bu mənzərəyə baxır, ürəyi açılır, ürəyi sevinir. Ona görə dedim, qoy bu sevincimi bir anlıq sizinlə bölüşüm. Saat 1-ə işləyir. Amma bu mənzərə ürəyimizi açır, ürəyimizi şad edir. Qurban olum, ay sizə, ay bu evi tikən insanlar, sizin qeyrətinizə, sizin namusunuza qurban olum. Allah əziyyətinizi itirməsin. Görün, bu ailə necə xoşbəxt, necə gözəl evində yatır, istirahətini eləyir. Allah ömür versin hər kəsə, Allah əziyyət olan bütün insanlara can sağlığı versin. Dəyərli izləyicilər, super yardımlar gəlibdir. Superi, super. Sabah inşallah görəcəksiniz. Sabahki işlərimizə. Siz indi hal-hazırda İbo balamızın otağında yanan işığı görürsünüz. Nə bilim, vallahi elə bilməyin ki, elə çəkilişlərdən çəkilişə sizə dua edirik. Allahımıza and olsun, yolu hər keçəndə, o üzə keçəndə də, bu üzə keçəndə də, bax, bu mənzəriyə dua edirəm. İşığın birini yandırırıq, qənaət olsun deyə. Sabah dəhşət videolarımız var. Deməli, evimizin hamamı da tam hazır oldu, istifadəyə verilib, yəni qazına görə sadəcə istifadəyə verilmişdi. Qaz inşallah çəkiləndə isti su bərpa olunacaq, amma soyuq su, hər bir şey qaydasındadır. Allah millətimizi var eləsin, Allah millətimizin başından töksün inşallah. Böyük ailəmiz, bax, bu sizin gücünüzdür, bu sizin nətər deyim, yumruğunuzun zərbəsidir. Bu sizin birliyinizin bəhəridir. Bugün bizi, bax, gecə saat 1-də bu mənzəriyə sevinməyi vadar edir. Allah sizlərdən razı olsun. Qoy Şəhriyar ailəsi ilə, qoy o evdə gözəl istirahət eləsin. Çünki çox əziyyətini çəkib, çox bu evin körlüğünü çəkib. Vallahi, bəlkəm də Allaha and olsun, dəyərli izləyicilər. Hələ də o ailə şok içindədir. Hələ də o ailə gözünə inana bilmir ki, nə baş veribdir. Nə bilim. Gözə görünməz Allah millətimizi var eləsin. Gözə görünməz Allah böyük ailəmizi bəd nəzərdən qorusun inşallah. Şəhriyar deyəsəm, pəncərədən baxdı dəyərli izləyicilər. And ola Allahın birliyinə, mənim bura gəlməyəmdən heç birinin xəbəri yoxdur. Sadəcə rayondan gəlləm, qonağımız var idi, iftara çağırmışdılar. İndi gəlləm, elə gördüm, şad oldum. Pəncərədən baxdı, amma hiss eləmədi çəkilişin getdiyini. Qoy elə belə də qalsın. Video efirə yüklənər, sabah baxar ki, sürpriz bir gecə, sürpriz bir video və xoşbəxt bir alə lintə götürülübdür. Dəyərli dostlar, Allaha and olsun, sabah o qədər gözəl xəbərlərim, o qədər gözəl sürpriz çəkilişlərim var ki, baxanda sadəcə olaraq gözlərinizə yaş gələcək, deyəcəksiniz Allah millətimi bəd nəzərdən qoru. Deməli, artıq bunlar hiss edib ki, qapıda insan hərəlçisi gəlir, nə baş verdiyini hələ də bilmirlər. Şəhriyar çıxdı bayra, nəyin baş verdiyini hələ də başa düşmür. Şəhriyar, gəlmək olar? Gəlmək olar? Belə bir çəkiliş görmüşdün sən? Yandı, çölün ışığı yandı. Üçün də yandı, qoy bu saçan ışığı hər kəs görsün. Ya Rəbbim, ya Rəsulallah, səni at verirəm öz böyüklüyünə. Böyük ailəmizi qoru, ya Rəbbim, ya Rəsulallah. Sən millətimizi bəd nəzərdən qoru. Bəh, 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 bəh.
Çekeceğim değerli izleyiciler. Yatmıştın. Hoş geldiniz. Şehirler yatmıştın. Hı? Bu amcanın gözlerine. Ciddi dur, ciddi dur. Heh, uşaklar yayın yatar. İbodur yatır. Yok yok. Ne yapayım? Kalkan kalktı. Biraz tüm ne kadar. Girebilir miyim be? Buyur buyur. Beh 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 Allah tüm sana. Ya Rabbi. Milyon şükür ya Resul Allah. Milyon şükür. Eve bir tane bak gör. Her şey kaydası nasıl gelin. Beh beh beh. Hey göze görünmez Allah. Sen herkesin evinden ona hayır ver. Koy o evde firavan yaşasınlar. Sağlam ömür yaşasınlar. Gelebilirim Şehriyar. Maşın da kapsa çıkar bir. Şahlar anı bes. Ay siz de kopmaşa bakıyor. Gezen size kurban olum. Ay size kurban olum. Lan sen ne sağlam. Yok, yine böyle bir neyle çözülü iş. Bütün baltalar arkadaşı kalktı. Yok şerisiz. Yok şerisiz. Koy bu Koran evinize bereket gelsin. Şükür ya Resulallah. Şükür ya Resulallah. Çekilişimiz diyanır.